akşamınız hayır olsun diyelim. Azerbaycan kanunların pozulmasında faal iştirak eden mətbuat işçisi Sevin Sarımsacıoğlu'nun hakkında, təhqir olunması hakkında öz fikrimi bildirmek istedim. Sevin Hanım Sib Azerbaycan hanımıdır. Rüşvetxorluqla məşğul olan məmurların bütün məsələlərini açıqlandırır. Ölkə prezidenti də haqqına ölçü götürür. Sevinç xanım keçən il iyul ayında gəlmişdi Samıqrovun Qalabaşlı qəsəbəsinə. Sel qəsəbəni kəndinə aldı. 36 ailənin bəzilərinin evləri qəzəbə vəziyyətindədir. O gün mənimki də qəzəbə vəziyyətindədir. Hələ 10 aydır bura Sevinç xanımı ışıqlandırıbdır. Nə prezident aparatından Samura təhkimçi gəlmir, nə fövqəladan gəlmir 10 aydır, nə də ki, ikinci ildir seçilmiş millət vəkili bura gəlmir. Şikayətlər gedir, telegram alabılır, ölçü götürən yoxdur. Bizim bu məsələləri Sevinç xanım ışıqlandırıbdır. Bundan başqa, Şəmkirovun Ağlabaşlı kəndinin 12 nəfər Qarabağ iştirakçısından biz getdi Şəmkir rayonuna, iki mətbuatçısı Sevinç xanım başda olmaqla hüquqları tapdalanmış Qarabağ iştirakçıları müraciət etdilər ki, hüquqlarımız tapdalanır. Hər birimiz 5 il, 4 il, 3 il vuruşmuşuq. Hətta onların sərkərdə başçısı da gəldi, parkonumuna çıxdı. Alim Paşaya çıxıb bizim salamımızı almadı. Sevinç xanımın hamısı ışıqlandırdı. Ay Sevinç xanımın haqqında əkizat, narahat danışan jurnalist ayıbdır. Siz Allahın qarşısında günah elədiniz. Sevinç xanımı təhqir eləməyin. Sevinç xanım bir dənə Şəmkirovun başçısının məsələsini qaldırdı. Hal-hazır əpistədir. Milyonlarla talan ediblər. O cümlədən Samığın da başçı milyonla talan edib. Bu sayda araşdırılır. Bu da götürüləcək. Sevinç xanım xalqa xidmət edir. Azərbaycanın tarixinə həkk olmuş xanımların davamçısıdır Sevinç xanım. Sevinç xanımı təhqir elədiniz, Azərbaycan xalqının bunu bilənlərin hamısı sizi qınayır. Ay Gülnaz xanım, ayıbdır. Səhsən mən də sizi qınayıram. Mən bir yol sizlə aclıq edəndə telefonla danışmışam. Bilirəm, jurnalistsiniz. İndi sizə mən bir sual verirəm. Siz təsdiqlisiniz. Fəal jurnalistiniz. Jurnalist xalq içərisində gəlib bir yerdə işlədiyi jurnalisti o formu təhqil edə bilər. Təbii ki, yox. Qınağa düşürsünüz. Sevinç xanım, mən onun həyat yoldaşından üzr istəyən, Azərbaycan xalqından da üzr istəyən məmurlar, məmurların sözünə inanma. Bu saat Azərbaycanda təmizləmə gedir. Məmurlar İlham Əliyev deyir, qudurmuşlar, harınlanmışlar adamlar, sizi qoyuram. Gedin, xalqa xidmət eləyin. Xalqa xidmət eləməyənlərlə Sevinç xanım mübarizə aparır, biz də onu dəstəkləyirik. Allah amanında.